Bismillahirrahmanirrahim. Nususun hadisiyyatun 4. Yani hadis metinleri 4. Buradan 34. cildin 32. dersi hadis metinleri 4'ü keçəcəyik. Ve bu sonuncu dersimizdir. Yani qeyd etdiyimiz kimi bu kitab 4 cilddən ibarət idi. Ve bu dersimiz de yani 4. cildin sonuncu dersidir. Yani bundan sonra daha dersimiz olmayacak. Başlayalım dersi. Qala Rasulullah sallallahu aleyhi ve alihi ve sellem. Rasulullah sallallahu aleyhi ve sellem buyurub. Mən radda an irzi. Burada arz yazılıb. Aslında arz dur. Səhv yazılıb. İrzdir. Kəsirəlidir. Çünkü arzın mənası başqadır, burada ayrızdır. Deyir, mən radda an irzi əxihi bil qaybi radda Allahu an vəcihihi nara yawməl qiyamah. Deyir ki, kim radda? Radda yani uzaqlaşdırmaq, rədd etmək, yani uzaqlaşdırmaq, geri qaytarmaq, qarşısını almaq mənasında. Yəni burada yani deyir kim qardaşının əxihi, yəni qardaşının ayrıldakı burada əxi sözünə izafə olunubdur. Və mənası da abır, şərəf, namus, yəni bu kim məna verir. Yəni deyir kim qardaşının yəni abırı haqqında elə bir qeybdəki qeyb, gizli mənasını verir. Burada qeybət mənasındadır. Yəni, deyir kim qardaşının, yəni elə bir abrı haqqında, yəni qeybəti, qeybətin qarşısını alsa, yəni kim qardaşının, yəni qeybətinin, yəni qarşısını alsa, yəni mənasındadır. Yəni kim qardaşının qeybətinin qarşısını alsa, raddallahu an vəcihihi nara yawməl qiyamah. Allah da qiyamət günü, yavməl qiyamə, yəni qiyamət günü ənlər, yəni cəhənnəm oduna deyil. Nar od deməkdir, yəni burada cəhənnəm odu nəzərdə tutulur. Yəni qiyamət günü, yəni cəhənnəm odunu vəcihihi, onun üzündən və yaxud da onun vücudundan, yəni onun üzündən uzaqlaşdırar. Radda, yəni dedi uzaqlaşdırmaq, yəni qarşısını almaq. Yəni deyir, Allah da deyir, yəni buradakı məndə, yəni şərt ədatıdır. Yəni ikinci radda da şərtin cavabıdır. Yəni deyir kim yəni qardaşının yəni qeybətini, yəni abrı haqqında olan yəni qeybətini kim qardaşının yəni qeybətini qeybətinin qarşısını alsa yəni kim yəni qardaşı barəsində yəni qeybətin qarşısını alsa, yəni qardaşının qeybətini edənə yəni maneçilik törətsə qarşısını alsa Raddallahu an vəcihihi nara yawməl qiyamah. Allah da yani bu da şərtin cavabıdır. Yani deyir Allah da qiyamət günü cəhənnəm odunu onun üzündən uzaqlaşdırar. Şərhul hadisi şərif. Şərif hadisin şərhi Əl-Müslim. Əl-Müslimu əxul-Müslim. Müsəlman müsəlmanın qardaşıdır. Vəl uxuvvatu tucibu alələ əxəvayni ən yəkuna kullun minhümə müxlisan li əxihi. Vəl uxuvvatu uxuvvun sözü qardaşlıq mənasını verir. Yəni deyir qardaşlıq tucibu vacib tucibu alal axavayni. Axavayni iki qardaş mənasındadır. Yəni ikiliyi bildirir. Yəni iki qardaşa vacib edir. Yəni lazım bilir, vacib edir. Ən yakuna kullu minhuma, yəni onların hər ikisindən, onların hər ikisindən yəni li axihi, muxlisan li axihi, yəni qardaşı üçün muxlis. Muxlis yəni ixlaslı. Yəni səmimi, vəfalı, sadiq, yəni bu kimi məna verir. Yəni öz qardaşı üçün yəni ixlaslı, yəni sadiq, yəni vəfalı olmasını elə bir vacib edir, lazım edir. Qardaşlıq iki qardaşın yəni hər birinə
öz qardaşı üçün səmimi olması, yəni vəfalı, sadiq olmasına, ixlaslı olmasına yəni vacib edir, lazım edir. Sadiqul məhəbbəti lehu. Sadiq sözü düz danışan, doğruçu mənasını verən, həqiqi mənasında. Burada həqiqi mənası olmalıdır. Əl-məhəbbəti də yəni məhəbbət, sevgi mənasını verir. Yəni onun üçün, yəni qardaşı üçün, yəni həqiqi sevgisi olmalı. Yəni həqiqi, yəni ona həqiqi sevgi göstərməlidir və yaxud da ona yəni həqiqi məhəbbəti, yəni sevgisi olmalıdır. Yəni belə bir mənadadır. Burada sadi bu yazıb. Yəqin ki, ya burada səhv yazıb. Çünki bu kənənin xəbəridir burada muxlis sözü. Ona görə təsirli işdə gəlib. Bu da ola bilər ki, kənənin yəni ikinci bir xəbəri olmuş olsun. Yəni yakununun ya təsirli işdə olmalıydı o zaman. Ya burada səhv yazılıb, yəni adlı halda yazılıb. Ya da ki, başqa bir səbəb, nəyinsə həzf olubdur. Nəsə həzf olub, ona əsasən yəni adlı halda gəlib. Yəni onu tam dəqiq demək olmur. Yəni ona, yəni öz qardaşına yəni həqiqi məhəbbəti olmalıdır. Yəni belə bir mənadadır. Yədfə'u ənuhu əlsinətəl muğtabun qeybət edən deməkdir. Muğtabinə də burada cəm formada, yəni qeybət edənlər. Əlsinə də lisan sözünün cəmidir. Lisan dil mənasını verir və yaxud da söz mənasını verir. Yəni sözlərini, yəni qeybət edənlərin sözlərini ondan uzaqlaşdırar, yəni uzaqlaşdırmalıdır və yaxud da yəni mənasını, yəni uzaqlaşdırar və yaxud da uzaqlaşdırmalıdır. Yədfə'u, yəni uzaqlaşdırmaq mənası verir. Və yarud Bu əqavilələ kəzibin. Kəzib də ki, yalancıya deyilir. Burada cəm formadadır. Yəni yalancılar. Yəni yalancıların əqavil də qavul sözünün elə bir cəmlərindəndir. Cəmidir. Yəni söz və yaxud da danışıq mənası verir. Yəni yalancıların yəni sözlərini, danışıqlarını yəni rədd edərlər. Yaruddu yəni rədd edərlər. Və yaxud da yəni rədd etməlidir. Yəni müsəlmana yəni vacibdir ki, yəni yalançıların yəni danışıqlarını, sözlərini yəni rədd etsinlər. Yəni öz qardaşı üçün yəni yalançının, yəni yalançıların danışıqlarını, sözlərini rədd edər yəni mənasında. Yəni vaxt rədd etməlidir. Fəmən əddə həvəl vacibə li əxihi. Fəmən yəni kim? Ətdə yəni yerinə yetirmək mənasındadır. Yerinə yetirsə, ətdə yəni fel mazidə yəni yerinə yetirdi. Kim yəni yerinə yetirsə, həvəl vacibə yəni bu vacib. Yəni vacib yəni vəzifəni, borcu. Yəni li əxihi yəni qardaşı üçün. Yəni kim qardaşı üçün bu vəzifəni, bu borcu yerinə yetirsə, raddallahu anhu nara və cəalə cənnətə dərəhu. Allah cəhənnəm odunu ondan uzaqlaşdırar, radda yəni uzaqlaşdırar və cənnəti onun dərdər ev mənasında məsələn işlənir. İndi orada yəni cənnəti onun evi və yaxud da onun yəni diyarı qərar verər. Yəni onun cənnəti onun diyarı qərar verər. Ona edər, qərar, etmək, qərar vermək mənasında. Velhamdülillahi rabbil aləmin. Dərs burada sona çatdı. Həmd olsun Allah'a ki, yəni dərsi sona çatdırdı. Yəni bu kitabın dedik ki, sonuncu dərsi idi. Yəni 4 ciltli kitab idi və sonuncu dərsimiz idi. Bundan sonra daha dərs olmayacaq. Sizlərə də yəni dərsləri öyrənməkdə uğurlar arzulayıram. Allah müvəffəq eləsin. Sağ olun, salamat qalın.